Respublikanın 42 rayonundan ümumilikdə 14 min məktəbli, onlar şəhid və Qarabağ müharibəsi qazilərinin övladları, həmçinin valideynlərini itirmiş və valideyn himayəsində məhrum olmuş az təminatlı ailələrin övladları internat məktəblərinin şagirdləridir. Noyabrın 6-sından dekabrın 26-sına da keçirilən Muzeylərimizi tanıyaq və tanıtıraq interaktiv ekskursiyasında iştirak ediblər. Burada biz ekskursiyaya gəldik, burada çoxlu gözəl yerlər gördük muzeydə. Məsələn, musiqi alətlərin, taxtada necə oyuncaq düzəldiblər, keçmiş sənətkarları öyrəndik. Ekskursiyaya gəlmişdik, muzeyə getdik, sonra orada taxtada düzəldilmiş oyuncaqları gördük, qədim Qarabağ xalçalarını gördük, sonra qədimdə Qarabağda necə geyimlər var imiş, onları gördük. Bir neçə muzeyə gəzdim, İçəri şəhəri gördüm. Mən çox sevindim ki, dostlarım oldu, çoxlu dost qazandım, xoşuma gəldi bura. Layihənin məqsədi məktəblilərin asudə vaxtını səmərəli təşkil etməkdir. Muzeylərlə tanışlıq onların dünya görüşünün artmasına, tarixi mədəni irsimizi öyrənməyə də imkan verir. Bu muzeylərin arasında böyük və çox vacib bizim üçün, mən düşünürəm ki, Azərbaycancım bizi ənənəvi, milli ruhuna olan muzeylərdir. Heydər Əliyev Mərkəzi, Hərbi Qənimətlər Muzeyi. Layihəmizdə bugünə kimi 42 rayon iştirak edib, onlardan 10 rayon 2 günlük ekskursiyalarda, qalan 32 rayon isə 1 günlük ekskursiyalarda iştirak edib. Şənbə və bazar günlərini əhatə edən layihə Təhsil Nazirliyinin dəstəyi Respublika Uşaq Gənclər İnkişaf Mərkəzinin təşkilatçılığı ilə keçirilib. Rauf Məmmədov, Həmid Əhmədov, ASTV Xəbər.